rəvelə məhəbbət qadələrimizə rə. Verib də. Abdullayev Arzu, Abdullayev Muradın bacısıdır. Mənim qardaşım Martin 9-unda həbs olunub, həbs olunmayıb. Onlar oğurlanıb, narkotiklə şərlənib, 30 qram narkotiklə onun istintaq müddəti artıq bitib. Mistan tədim verdiyi məlumata görə qardaşımın hər bir şeyi telefonu, hər bir analizi hamısı tər təmiz çıxıb, amma bunlar buna baxmayaraq yenə də onu 234-3 ilə ittiham qoyub, onu hələ də ə, saxlayırlar. Yəni ki, onu məhkəməyə göndəriləcək işə. Biz də bilirik ki, məhkəmələrdə ədalətli qərar verilmir. Məhkəmələr qərazli qərar verir. Qərazlı, çünki bunlar bu həbslər xalsız sifarişlədi. Qardaşım tutulan bu gündən biz hansı qatını döyürüksə, orada hər biri Bu işin sifarişlə olduğuna, yuxarıdan əmr olduğunu bildirir. Biz də gəlmişik bura prokurorlara istəyimizi bildiririk ki, nəzər ki, tərtər hadisələrində, nəzər ki, tərtər hadisələrinə hal-hazırda prokurorluq araşdırır və bunlardan bu qədər insan ki, cinayət işi almışdı. Bu qədər insan ki həbs olunmuşdu, amma onlar bəraət alırlar bu gün. Və biz də amin edirik ki, bu gün bir gün gələcəyi bizim qardaşlarımız hamısı bəraət alacaq. Onların heç bir günahı yoxdur. Narkotiklə, casusluqla heç bir əlaqəsi yoxdur və biz onların azadlığını tələb edirik.